Salam aleyküm, hürmetli izleyiciler, kanalımıza hoş gelmişsiniz. Bugün sabun su kuş bazarında kanala abone ol, videoları beğenmeyi unutmayın. Kanala abone ol, videoları beğenmeyi kursuzlu destek olur. İnşallah sizler için kuşların kıymetini maraqlanacağım. Balinalarımız. Delfine balina deyelim. Delfine kıymeti. 150 manat tütü. Renk farkı yoktu da. Kırmızılar, sarılar. Yani kuşuna göre kıymet değişir. Balonlar 160 manata tutular. Maşallah olsun. Yakabinler 200 manata tutuyor. Sini belirleri nerede onların bilen kıymetinde 50 manata tutuyor. Yavaş normalde heyman. Bunlar necedir? Onlar neyseydi? 200 manata. Yani heyvanlar göz kabarı maşallah süper heyvanlar. Bir tane kıymetlendi daha kişi karabaşımızı. Karabaş 5 manata götürür. 5 manata. Kırmızı ağ kuyruk. Kırmızı veririm 1 manata. 1 manata. 5 manata. 4'a da veririm. Ağla. 5 manata. 4'a da veririm. 5 manata. Ay maşallah. Drakon. He? Amerikan tipi paşko, paşto. O ne? Kıymet o? 15 mi? Ağbaş. 15 mi? 15 mat ağbaş. O birisi Ebreş boyun. 20 mat. O birisi Ebreş boyun 10 mat. Göy kuyruk. Göy kuyruk 5 mat. 5 mat. Ay maşallah. 20 manata bir tanesi. Ebreş boyun. O birisi ne? 15 manata. 15 manata boyun üzüldü maya. Bu da erkek baladı 10 manata. 10 manata erkek baladı. 20 manata 19. 20 manata 19 3 maya. Bu da mayada 10 manata. O da mayada 10 manata. Maşallah olsun. Sütü 30 manata karabaşlar. Ebreş'te neyseydi? Ebreş bir de 6 manata, arkadaşım götürse 5 manata da verir. 5 manata da verir. Opto boy. Yoktu zararlı. Allah pazarınızı versin. Neyseydi kuşlarımızda? 10 manat, 15 manat. 10 manat, 15 manat. Her kıymete varmış. Balalar neyseydi daha? CD balalar. Başı kuşları 5 manata. Allah pazarınızı versin. Neyse kuşlarınız ne var ne yok? Kuşların kıymeti geldi değil mi konması? Bir tanesi 10 manatta. Kırmızılar ne gedir böyle maşallah maşallah. O köyüne bakı uçlar. Ağcöz ağ dimdiklerdi maşallah olsun. Kıymetler nedir bunların? 320 manata. Ağımız? 50 manata. O neçe kuyruktu maşallah olsun. 18 tüktü stoykası da yerindedir. Bu Ebreş. Pavilindir. Pavilin çıkmadı. 10 manata. Maşallah olsun, Allah pazarınızı versin. Neyse de Ebreşlerimiz? 8 manata. Bir tane 8 manata. Ağlar. İki tane, bir tane 6 manata. Allah pazarınızı versin. Neyse de Ebreşlerimiz? 10 manata. Karalar? Bir tanesi 10 manata. Kuş gör ne vaziyete düşürdü ha. Bir tanesi 10 manata.
Bu necədir? İslam yaşı. Qiyməti nədir onun? 30 manata. Əbləklərimiz belə? 20 manat, 15 manat. 25 manata. Qaralar 10 manatdan. Qaralar 10 manatdan, çırpaqlar 20 manatdan. Qarabaş cüt balalar 20 manat. Cütü 20 manat, qarabaş balalar. Qırmızılar? Ağ 10 manata. 10 manata qırmızılar. 10 manata. Allah bazarınızı versin. Sağlığın kardeşler. Qarabaşlarımızdan. Qarabaşlar 30 manata. 30 manata. Maşallah olsun. Çilbaşlar. Çilbaş 30'a, qaralar 20'ye. Qaralar 20'ye, çilbaşlar 30'a. Afkankalar da 15 manata. Afkankalar da 15 manata. Bir tane göz xallı var orada, o nedir? Bayadır. On qiyməti? On qiyməti 10 manata. 10 manata. Allah pazarı versin. Ay maşallah. Ağbaşlar. Tütü 50 manata. Ağbaşların tütü 50 manata maşallah. Gözəl dağ quyruqdular. Qarabaşlar bə? Tütü 20 manata. Satılıb onlar? Hə, onlar satılıb. Bir dənəsi 4 manatdandır. Ev kimidir quşlar, hamısı bir boydur. Allah pazarı izləsin. Boyunculuklar belə deyil, boyun əbləşlər. 30 manata tütü. Tütü 30 manata. Yadımda, yadımda. Tamamdır, keyfini alın. Bunlar, bunlar səni. Bunlar biri 5 manata, 6 manata, 10 manata. 10 manata, 5 manata, 6 manata. Sistem var. Drakon neçədir? Drakonlar 10 manata. Drakonlar 10 manata bir dənə. Bunların qiymətləri bir dənə zəhmət olmasa? 20, 15, 25, baxacaq. 20, 15, 25. Ağ quyruq balanı bir dənədir? Ağ quyruq 10 manat. 10 manat ağ quyruq balanı. Qalan hamısı mənimdir. Maşallah olsun. Boyun üzrəli nə? Boyun üzrəli bunlar 20-dir. 20 manat. 20-dir. Maşallah olsun. Buna göz qabağında. Allah pazarınızı versin. Qiyməti nədir tütü? Tütü 40 manata. Balinalardır bunlar. Ayağı tüysüzlərdir prostor. Drakonlarımız? 15 manata bir dənəsi drakonlar. Bu bango? 5 manat. Bango da 5 manat ha? Ağbaş, ha. O 20 manat. O bango gedir da. Bango da o, manya. Ha, paska bango gedir onlar, tüklər də. Ağ quyruq bala? 5 manat. Allah pazarınızı versin. Neçədir ki pavlinlərimiz? Pavlinlər 20-yə gedirəm, 3-ü. 3-ü bir yerdə 20 manata pavlinlər. Siz də bəyənmirsiniz, oradan sağlar. Əndən o qırmızı başı verin, qoyaq ona. Qara qoğası. Adan ala bilirəm. Adan alanın qiyməti? 100-ü deyirəm. 4-ü 100-ə, 4 dənəsi 100 manata. Maşallah. Maşallah, Adana qara qəşət. Dənəsi 10 manatdan qarabaşlar əbləşdə. Boynu güllü də var. Maşallah olsun. Silbaş da var içində. Sarı əbləş də var. Ağlarımız, sırpaq ağların qiyməti? Ağlardan 50 manatdan 30 manata. 50 manatdan 30 manata kimi. Burada da 10 manatdan 15 manata. 10 manatdan 15 manata kimi, 10-15 manata. Yakabinlər 15 manatdan. Yakabinlər 15 manatdan. Dənqabılar. Dənqabılar.
Balacası 40 manat. 60 manat. 60 manat böyükdür. Onu 1 metrdən çox olar da. 1.10. 1.10'dur. Balaca səbətlər. Səbətlər də var. Daha burada səbətlər yığılır. 35 manatdan yığılır. 40 manatdan. 40 manatdan 50 manatın böyüklə. Reklamda da adımız var. Siyahı Şəmirə adı. Hər həftə çəkirəm, nömrəsinə qoymuşam. Orada dayın nömrəsinə qoymuşam. Əlaqə saxlayın. Ev şəraitində satılır. Ev şəraitində satılır, düzəldirlər. Zakaz qəbul edir də. Sağ olun. Əbrəşdə nə istədi Əbrəşdə? Bir dənəsi 20 manata. Tümkarlılar? Sütü 40 manata. Hobbislər də 10. Hobbislərin bir dənəsi 10 manata. Biri 1 manat, biri 1 manat. Balıq da satılır burada. Buna nə istədi? 20 manat. Hobbislərimizi yiyib yeri 20 manat. Akvaryumdan 6 balıq bir yerdə. Allah bazarınızı versin. Bir dənəsi 5 manatdan. Bir dənəsi bundan da bir dənəsi 5 manatdan. 2 dənə, 3 dənə drakon deyirsən. Yox, 1 drakon deyil. 15 manat. Sütü 15 manata. Sütü 15 manata almışlar. Sabunçu bazarından, quş bazarından bu qədər. Kanal abinə xidmət edən, mütləq dəstək olan sizə təşəkkürlər.